Salam, dəyərli izləyicilər. Bu dərsdə mən sizə nüvənin rabitə enerjisi barədə danışacağam. Keçən dərsdən bildik ki, nüvə protonlardan və neytronlardan ibarətdir və bu zərrəciklər nuklonlar adlanır. Nuklonlar arasında təbiətin ən güclü qüvvəsi, nüvə qüvvəsi fəaliyyət göstərir. Nüvəni təşkil edən zərrəciklər bir-biri ilə çox güclü rabitədədir. Hesablamalar göstərir ki, nüvənin kütləsi onu əmələ gətirən proton və neytronların kütlələri cəmindən kiçikdir. Və burada yaranan fərqə, yəni nüvənin kütləsi ilə onu əmələ gətirən protonların və neytronların kütlələri arasındakı fərqə kütlə defekti deyilir və delta m hərfi ilə işarə olunur. Delta m kütlə defekti dediyim kimi nüvənin kütləsi ilə onu təşkil edən zərrəciklərin kütlələri fərqinə bərabərdir. Belə ki nüvəni təşkil edən protonların sayı Z ilə işarə olunmuşdu. Proton sayını bir protonun kütləsinə vuranda nüvədəki cəmi protonların kütləsini almış oluruq. Neytronların sayı N ilə işarə olunmuşdu. Neutronların sayını nüvəni təşkil edən neytron bir neytronun kütləsinə vurduqda nüvədəki bütün neytronların kütləsini alırıq. Bu cəm isə nüvədə olan nuklonların kütlələri cəmidir. Və bu cəm bu cəm, yəni zəhrə, nüvəni təşkil edən nuklonların kütlələri cəmi həmin nuklonlardan əmələ gələn nüvənin kütləsindən böyükdür. Bir sözlə deyək ki Ə tutur ki, nüvədə 10 zərrəciyik varsa, bu 10 zərrəciyin tək-tək kütlələrini tapıb toplasaq, bu kütlə 10 zərrəciyin birlikdə nüvədə olarkən əmələ gələn kütlədən böyükdür. Bu fərqə deyirlər kütlə defekti. M nüvə nüvənin kütləsidir. m kiçik m n neytronun kütləsidir. n neytronların sayıdır. m proton bir protonun kütləsidir. z də protonların sayıdır. kütle defektini, kütle defektini, yəni kütlə, kütlələr arasında mele gelen gələn fərqi Einstein'in məşhur bu Y beraber MC kvadratı düsturuna esasen kütle defektini biz C kvadratına vursaq e, alırıq enerjisini. Rabitə enerjisi ya delta Y ya da Y rab kimi işare olunur. Delta M v c kvadratı. Xatırladım ki, enerji ilə kütlə arasında olan bu əlaqə, yəni kütləyinin enerjiyə ekvivalentliyini göstərən bir ifadədir. Bu ifadədən istifadə etməklə nüvənin rabitə enerjisi kütlə defektini c kvadratına, yəni işığın vakumdakı sürətinin kvadratına vurmaqla tapılır. Demək onda biz kütlə defektinin yuxarıdakı ifadəsini rabitə enerjisinin düsturunda yerinə yazsaq rabitə enerjisini tapmaq üçün nə etməliyik? Z vur m proton + n vur m neytron - m nüvə kütlə defektini tapıb onu c kvadratına vurmalıyıq. Burada burada m proton, m neytron Bu zərrəciklərin kütlələri atom kütlə vahidləri ilə cədvəldə verilir. Məsələn, tutaq ki, bizə e, helium 24 nüvəsinin e, rabitə enerjisini hesablamaq e, tapşırıldı, tələb olundu. O zaman biz nə etməliyik? Bu düstura əsasən bizə nə lazımdır? Z lazımdır, N lazımdır və e, bir də proton, neytron və Hele ünivəsinin kütləsi işıq sürəti lazımdır. Demək, bax bu ox qoyduğum kütlələr məsələnin şərtində veriləcək, məsələnin şərtində veriləcək, atom kütlə vahidləri ilə veriləcək bunlar və ə, qalan zeti n-i biz ə, nədən? Demək bu formuladan götürüb yerinə bura qoyasıyıq. Məsələn, tapsaq indi helium 24-ün nüvəsinin radi enerjisini tapsaq, y rabitə bərabər olacaq. Demək, e, Z = 2-dir. 2 vurulsun m proton, m proton üstəgəl neytron sayı da e, A ilə, demək Z burada 2-dir, A kütlə ədədi 4-dür. Onda neytron nədir? Neytron A - Z. Bu da 2-yə bərabər oldu. Neytronun sayının yerinə 2 vurulsun m neytron - m nüvə. Burası kvadratı. Dədim kimi bunlarda məsələnin şərtində verilən rəqəmlərdir, cədvəldə rəqəmlərdir. Bunu biz bilə bilmərik. E, məsələn, e, belə deyək ki, protonun kütləsi 1.00 nə qədərsə vəs-sayrı bunlar cədvəl qiymətləridir. Yerinə yazıb biz hesablayıb relativist inersiyasını ala bilərik. Amma eyni zamanda e, bir atom kütləsinin 1 atom kütlə vahidinin C kvadratına hasilinin enerji ekvivalenti var. Bu 931,5 megaelektronvoltdur. Onda belə deyək ki, biz bu formulanı bu şəkildə də hesablaya bilərik, ya da elə yuxarıdakını deyim. Demək, 2 vurulsun m proton + 2 vurulsun m neytron - m nüvə vurulsun 931,1 tam 0,5 megaelektronvolt. Və burada m protonla, m neytron və m nüvədə uyğun ekvivalentlərlə verilərsə, enerji ekvivalentləri ilə verilərsə rabitə enerjisini tapmaq daha asan olar. Xüsusi rabitə enerjisi, xüsusi potensialı epsilon hərfi ilə işarə olunur və rabitə enerjisinin nukleonların sayına nisbəti ilə tapılır. Xüsusi rabitə enerjisinin ölçü vahidi e, meqaelektronvolt bölünsün nuklondur. Nuklon. Çünki rabitə enerjisinin ölçü vahidi meqaelektronvoltla ölçülür. Xüsusi rabitə enerjisinin nuklonların sayından, yəni kütlə ədədindən asıllıq qrafiki e, gördüyümüz bu düstura tabe olmayan xüsusi bir qrafikdir. Məsələn, orada tərs müntəsilik görünür, amma Hesablamalara görə onun qrafiki bir başqa cürdür, biraz mürəkkəb quruluşa malikdir. Bu şəkildədir təqribən. Bu qrafikin orta hissəsi hansı ki, qabarır, bu hissədə bu hissəyə uyğun gələn e, kütlə ədədləri 50-60 arasıdır və bu da Mendeley cədvəlində orta sırada yerləşən bir sıra e, nüvələrə uyğundur. Məsələn, dəmir, nikel, emis və s. bulara ki, hansı ki bunların xüsusi rabitə enerjisi gördüyümüz kimi digər elementlərin rabitə enerjisindən nədir? böyükdür. Yəni bu o deməkdir ki, bu nüvələr daha dayanıqlı nüvələrdir, rabitə enerjiləri böyük olduğu üçün. Amma kütlədə də 60-dan böyük olan e, Mendeleyev cədvəllərinin sonuna doğru irəlilədikcə orada rabitə enerjisi, xüsusi rabitə enerjisi e, eyni zamanda da rabitə enerjisi getdikcə -get azalır və məhz həmin nüvələr ə e, nə xassəsi, radioaktivlik xassəsini göstərməyə başlayır. Beləliklə, demək, xüsusi rabitə enerjisi nüvənin dayanıqlı olub-olmamasını xarakterizə edən kəmiyyətlərdən biridir. İndi, ə e, xüsusi rabitə enerjisinə və rabitə enerjisinə aid bir məsələyə də diqqət edək, bir misala baxaq daha doğrusu. Tutaq ki, bizə helium izotopunun, helium izotopu 25 Də verilir, deyir ki, bu helium izotopunun nüvəsinin rabitə enerjisi E-dirsə, E-dirsə, onun xüsusi rabitə enerjisi nəyə bərabərdir? Belə bir tapşırığı necə həll edək? Xüsusi rabitə enerjisi demək rabitə enerjisi bölünsün rabitə enerjisi bölünsün A-dır. Bizə də rabitə enerjisi E-dir deyə verilmişdir, təklif olunmuşdur. Onda E rabitənin yerinə E yazırıq və A-nın yerinə nə yazırıq? A yerinə deyirəm e, bu Yazılan rəqəmlərdən sol yuxarı tərəfdə yazılan 5-dir. 5 beş, kütlə ədədi a 5-dir. Demək cavab e/5 olacaq. Heç vaxt, yəni biz orada digər səhv cavabı götürə bilmərik. e/2 və yaxud e/3 və yaxud e/7 vəs-sairo götürə bilmərik çünki qanuna, qaydaya görə, düstura görə biz a-ya bölməliyik. a da nədir? 5-ə bərabərdir. Bular isə səhv cavablar sayılacaq. Dərsiniz bu qədər. Növbəti videoda görüşənədək. Sağ olun.